Şagirdlərimiz Qarabağ Abituriyent Mərkəzinin keçirdiyi sınav imtahanında yüksək nəticə toplayan şagirdlərimizdir. Nəticə vərəqləri, imtahan nəticə vərəqləri bugün bizə gəldi. Ona görə də sizi. Birinci Hüseynli Məryəm, 4-cü sinif, 582 bal. Nazim Binyatov, 5A sinifi, 517 bal. Beşinci siniflər arasında keçirilən yarışdır. Nəzrin Əliyeva, 4-cü sinif, 334 bal. 4-5. Mən getmişim, bu qonşuyum. Abdullah Zadə, 290 bal. 4-A sinifi. Gülər İbrahimova, 197 bal. 5-ci Mən də öz növbəmdə, bütün burada yüksək nəticə toplamışı təbrik edirəm. Oğlanın valideynlərinə mən bütün qaydalar edirəm. İnşallah ki, oğlan davamlı olar, yüksək nəticələr əldə edir. Günün ən yüksək nəticə göstərənim Məryəmdir. Hüseynli Məryəm daha yüksək nəticə göstərir. Gülər. Bir də bunların məncə üstünlükləri ondadır ki, orada kuşlarda iştirak eləsələr, endirim qazanmış olur.